videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya minimal itkilərlə Xersondan geri çəkildi. Bunun səbəbi Xersonun hərbi yolla deyil, siyasi yolla azad edilməsidir. Telegraf.com xəbər verir ki, bunu Ukraynalı hərbi ekspert Alek Jdanov deyib. Böyük Britaniyanın kəşfiyyat məlumatlarına istinadən etdiyini söyləyən ekspert vurğulayıb ki, Rusiya 3 həftə ərzində oktyabrın 22-sindən noyabrın 10-una dək minimum şəxsi heyət itkisi ilə qoşunlarını çıxarıb. Rusiya Federasiyasının bunun qarşılığında nə əldə etdiyini demək çox çətindir. Amma hərbi baxımdan burada praktiki olaraq hərbi heç nə yoxdur. Bu məsələ siyasi yolla həll olunub. Jdanov bildirib, eyni zamanda hərbi ekspert deyir ki, bu məsələyə kimin və hansı səviyyədə qərar verdiyini bilmir. Stat. Çox sonra, bəlkə də müharibə bitəndən sonra nə baş verdiyini biləcəyik. Bəlkə də heç vaxt bilməyəcək. Statın sonu. Jdanov deyir ki, burada iki variant var. Ya bu suala cavab axtarmaq lazımdır, ya da sadəcə olaraq hər şeyi olduğu kimi qəbul etmək. Stat. Baş verənlər qeyri-hərbi idi. Bu mənim şəxsi fikrimdir. Bu siyasi hadisə, siyasi addım, siyasi jest idi. Xerson uğrunda heç bir döyüş getmədi. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.